Mürtəz Elçibəy, bu ad bir millətin ləyaqətinin sarsılmaz qayasıdır. O hakimiyyətə gələndə cibində bir qəpiyi yox idi. Gedəndə isə milyonların sevgisini və təmiz adını özü ilə apardı. Elçibəy ruhu əsla ölməyəcək. Onun müqəddəs amalı dövlət malını qorumaq, xalqın birliyini hər şeydən uca tutmaq idi. O, sadəlik və sarsılmaz iradəsi ilə bütün dünyaya sübut etdi ki, ləyaqət heç bir pulla alınmır. O, millətin namusunu uca tutan bir lider idi. Elçibəy, Azərbaycan tarixinin ən şərəfli səhifələrindən biridir. Onun hər bir kəlməsi, hər bir addımı azadlıq naminə atılmışdı. Pulla alınan saxta dəyərlər qarşısında Elçibəy kimi dik durmaq hər bir vətənpərvərin mənəvi borcudur. Bizə sadəcə azadlığı yox, həm də ən qaranlıq gecədə belə ümidli olmağı öyrətdi. Onun hər bir sözü bugün hər bir vicdanlı qəlbdə bir ant kimi səslənir. Biz onun yarımçıq qalan o ləyaqətli Azərbaycan sevdasını qəlbimizdə ucaltmalıyıq. Ruhun şad olsun bəy, amma təəssüf ki, bəzilərimiz sənin müqəddəs əmanətini qoruya bilmədik. Sənin yolundan uzaqlaşdıq. Biz sənin o təmiz ləyaqətinə layiq olmağı hələ də öyrənə bilməmişik.